Nikos Ayağı adı ilə tanınan blogger Nicat Şakirlinin qəza törətdiyi avtomobilinin yeni görüntüləri yayılıb. Videoda blogerin Porsche markalı 10G005 dövlət qeydiyyat nişanlı avtomobilinin evakuatorla aparıldığı kadrlar əks olunub. Sözü gedən görüntülər sosial platformalarda yayılıb. Təbibdən bildirilib ki, avqustun 15-i qəzaya düşən blogger Nicat Şakirli də müayinələr zamanı sağ və solda birinci qabırğanın sınığı aşkarlanıb. Qeyd olunub ki, sağ yuxarı ətrafın dirsəkdən amputasiyası diaqnozu ilə ağır vəziyyətdə kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirilən pasiyent Nicat Şakirlinin vəziyyəti stabil olaraq qalır. Müayinələr zamanı pasiyentdə sağ və solda birinci qabırğanın sınığı da aşkar olunub. Hazırda dinamiki müşahidə və müalicəsi davam etdirilir.